Yeni Azərbaycan Partiyası İcra Katibliyinin təşkilatçılığı ilə Milli Məclisin deputatı, Azərbaycan qəzetinin baş redaktoru Bəxtiyar Sadıqovun Xilaskar İlham Əliyev adlı kitabının video konferans formatında təqdimat mərasimi keçirilib. Tədbiri giriş sözü ilə açan dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı bildirib ki, Azərbaycanın işğal olunmuş əraziləri 2020-ci il sentyabrın 27-sində Ermənistanın hərbi təxribatı nəticəsində başlayan və 44 gün davam edən Vətən müharibəsində Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə erməni qəsbkarlarından azad edildi. Təqdimat mərasimində daha sonra Milli Məclisin sədri müavini Fəzal İbrahimli, Milli Məclisin Elm və Təhsil Komitəsinin sədri Bəxtiyar Əliyev, Milli Məclisin deputatı Nizami Cəfərov və Aqrar Siyasət Komitəsinin sədri Tahir Rızayev, o cümlədən YAP Gənclər Birliyinin üzvü Sunay Vəlizadə çıxış edərək kitabın əhəmiyyətindən bəhs ediblər. Bildirilib ki, kitabın əhəmiyyətini artıran xüsusiyyətlərdən biri Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Prezident İlham Əliyevin yürütdüyü siyasətin mahiyyətinin siyasi ideoloji baxımından müfəssəl və səlis şəkildə ictimai fikrə çatdırılmasıdır. Sonda çıxış edən kitabın müəllifi Bəxtiyar Sadıqov təqdimat mərasimini təşkil etdiyi üçün Yeni Azərbaycan Partiyasının rəhbərliyinə öz təşəkkürünü bildirib.